Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Bugün səhər saatlarında Ermənistan polisi Oxçuçaya zəhərli sular axıdan Qacaran Meqinin rəhbəri olduğu kombinata basqın edib. Kombinatın rəhbəri həbs edilib. Rusiyalı politoloq Tatyana Poloskova hesab edir ki, kombinatın rəhbərinin tutulması daxili siyasi xarakter daşıyır. Yəni, Nikol Paşinyan onun rəqibini dəstəkləyənləri cəzalandırır. Əlavə olaraq o bildirib ki, üstəlik qərb tərəfdaşlığı olub, Almanlar bu prosesdə fəal iştirak ediblər. Ekoloji cinayət sübut olunarsa, bu beynəlxalq cinayət sayılacaq. Litva prezidenti Gitanas Nausedanın İspaniyanın baş naziri Pedro Sanchezlə hərbi bazalardan birində təşkil etdiyi birgə mətbuat konfransı yarıda dayandırılıb. Axaras xəbər verir ki, buna səbəb Rusiya qırıcılarının Litvanın hava sərhədlərini pozması olub. Bundan sonra Litva hərbi təyyarələrinə döyüşə hazır vəziyyətə gətirilməsi ilə bağlı əmr verib. İyulun 1-də Düşənbədə KTMT üzvü olan ölkələrin Parlament Assambleyası Şurasının iclası olub və qərara alınıb ki, bloka tərəfdaş ölkələr institutu təsis edilsin. Rusiya Dövlət Dumasının spikeri Vyacheslav Volodinin sözlərinə görə KTMT-yə tərəfdaş ölkələr onun strukturlarında həlledici səsə malik olmayacaqlar, amma sənədlərin hazırlanmasında kollektiv qərarların işlədilməsində iştirak edəcəklər. Volodinin növbəti cümləsi də maraqlıdır. Bloka üzv ölkələrin prinsiplərini bölüşən ölkələrlə qarşılıqlı əlaqələrin möhkəmləndirilməsi təmin ediləcək. Volodin daha sonra KTMT ilə əməkdaşlıq üçün bir sıra dövlətlərin maraq göstərdiyini bildirib. Dövlət Dumasının Avrasiya İnteqrasiya Məsələləri üzrə Komitəsinin rəhbəri Leonid Kalaşnikov isə konkret iki ölkənin adını çəkib. Azərbaycan və Pakistan Leonid Kalaşnikovun sözlərinə görə Azərbaycan və Pakistan KTMT yanında müşahidəçi statusu almaq üçün çoxdan öz arzularını ifadə ediblər. Politoloq Elxan Şahinoğlu hesab edir ki, Azərbaycan rəsmilərinin bu məsələyə aydınlıq gətirməsinə ehtiyac var. Həqiqətən mi rəsmi Bakı Azərbaycanın KTMT-də müşahidəçi statusu almasını istəyir və bununla əlaqədar olaraq təşkilata müraciət edib. Əgər belə bir müraciət olubsa, bunun hansı zərurətdən yarandığı izah edilməlidir, deyə ekspert vurğulayıb. Politoloq Azərbaycanın KTMT-yə müşahidəçi statusunda qatılmasının əleyhinə olduğunu da bildirib. KTMT Rusiyanın yaratdığı amorf bir qurumdur. Bəli, KTMT Azərbaycanla Ermənistan arasındakı müharibəyə qarışmadı, qarışa da bilməzdi. Çünki müharibə Azərbaycan ərazisində gedirdi. Təşkilatın Ermənistanı müdafiə etməsi üçün heç bir əsası yox idi. Digər tərəfdən, Rusiyanı və Ermənistanı çıxmaq şərti ilə təşkilatın digər üzvləri bir mənalı şəkildə Azərbaycan ərazi bütövlüyünü dəstəkləyir və Cənubi Qafqazda Azərbaycanla əməkdaşlığa önəm verirlər. Rusiyadan son illər silah və hərbi texnika da almırıq ki, KTMT-nin üstünlüklərindən istifadə edək. Rusiya ərazimizə atılan İskəndər M raketlərinin izahını da vermədi. Bütün bunlar varkən təşkilata müşahidəçi statusuyla niyə qatılaq ki? Türkiyə ilə imzalanan Şuşa bəyannaməsi də Azərbaycanın KTMT-dən məsafə saxlamasını diktə edir. Azərbaycanın KTMT-yə müşahidəçi statusunda qatılması Rusiyaya lazımdır ki, bizi öz orbit ətrafında saxlaya bilsin. Bizə bu lazımdırmı? Elxan Şahinoğlu qeyd edib ki, Azərbaycan hakimiyyəti içərisində KTMT-yə yaxınlaşmaq siyasətini dəstəkləyənlərin olduğunu istisna etmir. O, həmin şəxslərdən biri ilə 2 il əvvəl həftələrcə qiyabi polemika apardığını xatırladım. O, dayanmadan deyirdi ki, Azərbaycan KTMT-yə üzv ola bilər. Mən isə əksinə əsaslandırırdım. Siyasi təhlilçi Şahin Cəfərli isə bildirir ki, prinsipcə qeyri-adi heç nə baş vermir. 10 noyabr bəyanatının imzalandığı gün yazmışdıq ki, Rusiya Azərbaycanın Avrasiya İqtisadi İttifaqı və KTMT-yə qoşulması məsələsini qaldıracaq. Bu sənəd eləcə də onun davamı olan 11 yanvar 21-ci il tarixli razılaşma həm də Azərbaycanın Avrasiya İnteqrasiya layihələrinə qoşulmasının bir növ yol xəritəsidir. Təbii ki, tam hüquqlu üzvlük ilk mərhələdə qeyri-mümkündür. Çünki hələlik Ermənistanla problemlər çözülməyib. Ona görə də müşahidəçi tərəfdaş kimi aralıq statuslar gündəmə gətirilir. Kommunikasiyalar açıldıqdan, nəqliyyat əlaqələri bərpa edildikdən, sərhəd ixtilafı çözüldükdən və iki ölkə arasında diplomatik münasibətlər qurulduqdan sonra Ermənistanla eyni hərbi ittifaqda vahid iqtisadi məkanda təmsil olunmağın önündəki əngəllər qalxmış olacaq. Ekspertin fikrincə bütün bunlar Prezident Putinin 2016-cı ildə irəli sürdüyü böyük Avrasiya tərəfdaşlığı təşəbbüsünün tərkib hissəsidir. Onun sözlərinə görə Rusiyanın ötən il Azərbaycanın öz torpaqlarını azad etməsinə mani olmamasının təməl səbəbi də budur. Moskva konflikti dondurulmuş bölgəni inteqrasiyaya qapalı, boz ərazi statusunda saxlamağın artıq onun maraqlarına zərər verməyə başladığının fərqinə vararaq böyük düşünməyə başladı və konflikt yaradıb
donduran oyun pozucu rolundan oyun qurucu roluna keçid etdi. Siyasi təhlilçi hesab edir ki, bu prosesin bizim üçün müsbət tərəfi odur ki, Rusiya işğaldakı ərazilərin böyük hissəsini geri qaytarmağımıza şərait yaratdı. Xankəndi və çevrəsini isə Girov kimi əlində saxlayır ki, birdən tərəflərdən biri cızılan çərçivənin xaricinə çıxmaq istəsə, ona qarşı istifadə etsin. İstisna deyil ki, dünənki atəşkəs pozuntusu siyasi xarakter daşıyır və Bakıya xəbərdarlıq, xatırlatma məqsədli siqnaldır. Prosesin mənfi tərəfinə gəldikdə ekspert qeyd edib ki, Azərbaycanın yenidən Moskvanın orbitinə qayıtma təhlükəsi yaranıb. Çin totalitarizmi və Rusiya avtokratiya modelinin hegemon olduğu Avrasiya coğrafiyası və dəyərlər sisteminə inteqrasiya o deməkdir ki, nə vaxtsa ölkəmizdə hüquq və azadlıqlara əsaslanan demokratik sistem qurmaq əvvəlkindən daha çətin bir vəzifəyə çevrilə bilər. Sosial Tədqiqatlar Mərkəzi 25 iyun 5 iyul 2021-ci il tarixlərində sorğu keçirib. 1073 respondenti ünvanlanan suallar arasında Ermənistanda keçirilən növbədən kənar parlament seçkilərində Nikol Paşinyanın qalib gəlməsinin səbəbləri və Ermənistanın yeni hökumətindən gözləntilər də var. Respondentlər seçkilərdə Nikol Paşinyanın qalib gəlməsinin əsas iki səbəbi kimi erməni xalqının müharibədən çəkindiyi üçün revanşistlərə səs verməməsini və ermənilərin Azərbaycan və Türkiyə ilə münasibətlərin bərpasını istəməsini görür. Hər 5 nəfərdən biri sualı cavablandırmaqda çətinlik çəkib. Paşinyanın hakimiyyətini davam etdirməsindən əsas gözlənti kimi Ermənistanın Azərbaycanın ərazi bütövlüyünü tanımağa məcbur olacağı fikri geniş yayılıb. Hər 4 nəfərdən biri düşünür ki, Paşinyanın hakimiyyətdə qalması 10 noyabr birgə bəyanatın şərtlərinə əməl olunmasını və Zəngəzur dəhlizinin açılmasını təmin edəcək. Bu sorğunun nəticələri iki məsələni aydınlaşdırır. Birincisi, Azərbaycan cəmiyyətinin vətən müharibəsindən sonra bölgədə yaranmış reallığa və Ermənistanla gələcək əlaqələrə münasibəti necədir? İkincisi, bu gözləntilər özünü doğrultmayacağı təqdirdə Azərbaycan xalqının tələbi nə olacaq? Paşinyanın qalib gəlməsinin səbəbləri haqqında ortaya çıxan nəticə göstərir ki, Azərbaycan cəmiyyəti Ermənistan cəmiyyətinin nəbzini doğru oxuya bilib. Ermənilər yeni müharibə istəmədikləri və bölgədə normal münasibətlər artıladıqları üçün müharibədə məğlub olmuş Paşinyana səs verdi. Azərbaycan cəmiyyətinin Paşinyan hakimiyyətindən gözləntiləri isə iki kontekstdə diqqət çəkir. Birincisi, Azərbaycan hakimiyyətinə inam. Respondentlərin 60% hesab edir ki, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımağa məcbur olacaq. İkincisi, Ermənistanın yeni hökumətindən gözləntidir. Paşinyan hakimiyyəti 10 noyabr birgə bəyanatın şərtlərinə əməl olunmasını və Zəngəzur dəhlizinin açılmasını təmin edəcək. Burada Ermənistan hakimiyyətinin çıxarmalı olduğu nəticə önəmlidir. Əgər üçtərəfli bəyanatın şərtləri yerinə yetirilməsə və Zəngəzur dəhlizinə problemlər yaranarsa, Azərbaycanda yeni müharibəyə sosial sifariş yarana bilər. Ermənistanın baş nazir vəzifəsini icra edən Nikol Paşinyanın Moskvadan sonra növbəti səfəri böyük ehtimalla Fransaya olacaq. Fransa prezidenti Emmanuel Macron erməni dostunu Parisə dəvət edəcək. Yeni Sabah xəbər verir ki, bunu Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu qeyd edib. Politoloqun dediyinə görə Paşinyan da Rusiya prezidenti Vladimir Putinlə müqayisədə özünü Macronla görüşləndə daha rahat hiss edir. Putin içki həvəskarı deyil, Macron isə Paşinyanın badə dostudur. Ancaq problem ondadır ki, Ermənistanın təhlükəsizliyi və problemlərinin mümkün həlli Rusiya ilə ittifaqdan asılıdır. Macron sadəcə quru vədlər verə bilər, çünki Fransanın bölgəmizdəki proseslərə təsir gücü azdır. Ermənistanda keçirilən son rəy sorğuları Fransanın Rusiyanı üstələdiyini göstərir. Ermənilər Rusiyanın ölkələrinə kifayət qədər dəstək vermədiyini düşünür. Moskvanın Bakı və Ankara ilə tərəfdaşlıq münasibətlərindən narahatdırlar. Ancaq bütün hallarda Ermənistanlı rəhbərləri real kömək üçün Moskvaya müraciət etmək məcburiyyətindədirlər. Çünki pulu, hərbi texnikanı, sərhədlərin qorunmasını sadəcə Rusiya təmin etmək iqtidarındadır. Rusiya isə heç nəyi havayı etmir, qarşılığında daha çox itaət tələb edir deyə Elxan Şahinoğlu bildirib. Qırğızıstan-Tacikistan sərhədində atışma olub. Report Sputnik Armeniya istinadən xəbər verir ki, məlumatı Tacikistanın Milli Təhlükəsizlik üzrə Dövlət Komitəsinin sərhəd qoşunlarının mətbuat mərkəzi yayıb.